Hər birini salamlayıram, məhz abtinentlər, əziz şagirdlər. Bu günləri sizlərlə, bu gün, yəni burada, bu videoda bizim bu təzə çıxan buraxılış, yəni 11-ci sinflər üçün buraxılış sınaqlar toplusu, yəni 85 sınaqlar toplusu kitabından içərisindən gözəl sualların izahlarını verəcəm sizə. Bilirsiniz ki, artıq satışdadır. Düzdür, kitabın adı 85 sınaq kitabı olsa da, içərisində düz 92 dənə sınaq var. Və burada həm mövzu sınaqlarıdır, həm ümumi sınaqlardır, hər birindən var. Eləcə də məsələlər var. Məsələn, keçən illəri məsələ düşmüşdü deyənə çoxluca məsələlər də əlavə eləmişəm. Çox super suallar var. Yəni, həm biraz çətin suallar da əlavə eləmişəm, son əlavə olunanlar. Çətin suallar, fərqli düşündürücü, maraqlı suallar çoxdur və bütün bölmələri əhatə edir. İstənilən tipdə sual tapa bilərsiniz. Həqiqətən də sizin inkişafınız üçün müsbət olan bir kitabdır. Bunu yəni rahat işləyib bilmədiklərinizi öyrənsəz, yəni buraxılış nəticəniz yəqin ki 20 plus olacaq. Yəni o dərəcədə gözəl bir kitabdır. Özünüz alıb baxa bilərsiniz. Səhvləri keçən illər məsələn biraz səhvlər çox olmuşdu. Bu illəri minimallaşdırmışam. Səhv demək olar ki, yox dərəcəsinə gətirmişəm. İndi bəlkə də səhv ola bilər, amma xırda cavab səhvləri ola bilər, amma ümumi anlamda 99% kitab, yəni düzgün versiyadadır. Kitabı istənilən kitab mağazasına əldə edə bilərsiniz. Yoxdursa şəklini göstərib sifariş verə bilərsiniz və əldə edib işləyə bilərsiniz. Çalışacağım içərisindəki sınaqların bəzilərinin izahlarını da paylaşım açıq şəkildə ki, siz də istifadə edəsiniz. Ümumi bütün sınaqların izahlarını isə indi dəqiq bilmirəm, vaxtım olsa çəkəcəm və dediyim kimi çox cüzi ödənişdən sizlərə təqdim edəcəm. Əgər vaxtım olsa, yəni çoxdur sınaq, 92 dənə sınaq az sınaq deyil. Vaxtım olsa, yəni çəkəcəm. Və bizim bu sınaqlardan əlavə hər gün işlənən sınaqlar qrupumuzda var. Orada bu nömrəyə yazaraq hər gün işlənən sınaqlar qrupumuza qoşulub hər gün sınaq işləyə bilərsiniz. Eləcə də dərs qruplarımız davam edir. İkinci hissədə dərs qruplarımıza da qoşula bilərsiniz. Keçək isə bu kitabdan olan maraqlı sualların izahına. Birinci sual bu sualdır, bərabərsizliyə aiddir. Bax, buraxılışda belə bir sual düşübdür, yenə də düşə bilər. Yəni sırf buraxılış sualıdır. Videonu saxlayıb əvvəlcə özünüz işləyin, sonra izaha baxaq. Deməli, yəqin ki, siz videonu saxlayıb işlədiniz, indi izahına baxın. Deyir, bərabərsizliyə ödəyən tam ədədlərin, bərabərsizliyə ödəyən tam ədədlərin cəmini tapın. Gəlin əvvəlcə nə edək? Bunu tərsin tapacağım, yəni tərs tapacağım. Yadda saxlayın, bərabərsizlikdə tərsin tapanda ya işarəni dəyişməlisən, ya da uc nöqtələrin yerini dəyişməlisən. Ən yaxşı gələn uc nöqtələrin yerini dəyişək, tərsin tapanda. Yəni 5 dəbirin tərsi 5-dirsə bura gəlir. Bunun tərsi 3x-2 bölünsün 2-dir. 15 dəbirin də tərsi 15-dir, bura gəlir. Başa düşdünüz? Yəni tərsin tapdım, uclar yerini dəyişdi. İndi təbii ki, burada x-i tapmağa doğru gedirəm. Əvvəlcə 2-ni yox edəcəm, hər tərəfi 2-yə vururam, 5-i 2-yə vuranda 10 eləyir. Bunu 2-yə vuranda 3x-2, 15-i 2-yə vuranda 30. Sonra hər tərəfin üstünə 2 gəlirəm ki, bu 2-ni yoxa çıxardım. 10-un üstə 2 gələndə 12. Bu ifadənin üstünə 2 gələndə 3x qalır, 2 gedir. Bu da 32. İndi hər tərəfi 3-ə bölərək x-i tapacam. 12-ni 3-ə böləndə 4 eləyir. 3x-i 3-ə böləndə x, 32-ni də 3-ə böləndə, deməli, 10 tam 3-də 2 eləyir də. İndi 4 ilə 10 arasında bu ödəyən tam ədədlər hansı oldu? Ödəyən tam ədədlər 5 oldu, 6 oldu, 7 oldu, 8 oldu, 9 oldu, bir də 10 oldu. Bunların da cəmi 5, 6, 11, 7 oldu. 18, 8, 26, 10, 36, 9, 45. Nəsə hesab səhv eləsəm, bildirərsiniz. Məncə hər şey düz oldu. Keçək belə bir maraqlı trapesiya sualdır. Gördüyünüz bir trapesiyadır. Və burada bunu alfa, bunu 2 alfa verir. Bura 5, bura 9 verir. Bizdən AD-ni soruşur. Çətin sual da deyil, amma yüngülvari burada bir geliş bilməlisiniz. Həmin o gedişi bəs necə edəcəyik? Əslində, mən bunu dərs qruplarında, sınaq qruplarında, sürət qruplarında hər birini izah eləmişəm. Yəni, bu sual. Topluda da var bu sual. Yəni, yadınıza düşməlidir əslində bu sual işləyənlər. İndi görüm, yadınıza düşəcəkmi? Videonu saxlayıb baxın, sonra izaha baxarsınız. Deməli, burada yadda saxlayın ki,
Trapesiya suallarında, mən demişəm ki, adətən trapesiya sualları 90%-95% hündürlük çəkməklə həll olunur. Amma başqa bir yolda belədir ki, məsələn bu sualda, bax, bu AB-yə paralel bir xətt çəkirəm buradan. Deməli, AB-yə paralel xətt çəkdim burada. AB-yə paralel xətt çəkdim. Gördünüz nə edim? AB-yə paralel xətt çəkdim. Bu onsuz da bir-birinə paraleldir oturacaqlar. Burada paralel özüm çəkdim. Onda bu ABCK bir paraleloqram oldu. Paraleloqramın qarşı tərəfləri bərabərdir. Bura 5-5-dir. Paraleloqramın qarşı bucaqları da bərabərdir. Bura alfadırsa, onda burada alfa olur. Bu 2 alfa bütövsiyə bucağı idi 2 alfa. Onda burası alfadırsa, burada nədir? Burada alfadır. Digər tərəfdən daxili çarpaz bucaq. Çünki bu buna paraleldir. Bu buna paraleldir, bu da kəsəndir. Onda bura alfadırsa, burada alfadır. Daxili çarpaz. İndi buradan baxıram ki, bu SDK bucağında alfa alfa bərabər yanlı 9-sa burada 9. Onda AD nə oldu? 14 oldu AD. Və səlam qutardı ki, AD oldu 14. Məsələ bitmişdir. Bu da belə bir, bu nədir? Gözəl sual. Ayağıma ilişir bu. Aha, çoxluqlara aid bir sual. Çoxluq da bu illəri mütləq düşəcək. Bir dənə sualınız var çoxluqdan. İzahlarında vermişəm. Gəlin, baxaq. Videonu saxlayın, sonra izaha baxaq. Mən adətən bu sualları düsturla da eləmək olar bunu, amma düstursuz edirəm. Yəni, Ehlers-Venn diagramı bu işi çözür, həll edir. Bu A çoxluğudur, bu B çoxluğudur. Bura A çıx B deməkdir. Yəni, yalnız A-ya aid olanlar, bu hissə A çıx B. Bu hissə yalnız B-yə aid olanlar B çıx A. Burada hər ikisinə aid olan, yəni kəsişmədir bura. İndi biz burada... Kəsişmə 5-dir. Kəsişmə 5-dir. İndi bu, belə deyim də sizə, bura bir x desəm, bu B çıx A-ya, onda NB nə qədər olacaq? Əlbəttə ki, NB bu ikisinin cəmidir. X plus 5-dir. Onda, NA da nəyə bərabərdir? 3 vur NB. Onda NA da bərabərdir. 3-ü vuranda NB-yə, NB də x plus 5-dir. Olacaq 3x plus 15. İndi bu, NA 3x plus 15 oldu. NA da bu da, bu dairədir. Bu 3x plus 15-dirsə, bura 5 olduğuna görə bura 3x plus 10-dur. Yəni bura 3x plus 10, bura 5-dir. 3x plus 15 bu. Bəs birləşmə deməkdir. Birləşmə gördüyün hamısı birləşmədir. Yəni A çıx B, A kəsişmə B, B çıx A. Üçü birlikdə birləşmədir. Bunların hamısını toplayacaq, birləşməyə bərabər olacaq. Hamısını toplayanda 3x, x, 4x, 15. Birləşməni də bizə nə qədər verib? Birləşməni də bizə verib 19. Onda buradan 4x bərabər 4, x də bərabərdir 1. Onda x 1. Bizdən də soruşur A çıx B. A çıx B də 3x plus 10-dur. X-in də yerinə 1 qoyanda 3 plus 10, 13. Deməli, A çıx B 13-dür, sayı 13-dür. Qutardı, getdi. Yəni, bax, bu şəkildə, yəni bu diagramı çəkərək çoxluğun bütün xırdalıqları ilə başa düşə bilərsiniz. Belə bir trigonometriyə aid olan gözəl bir sualdır. Gəlin, bu sualı birinci videonu saxlayıb siz işləyəsiniz, sonra izahına baxaq. Deməli, əziz şagirdlər, bu tip suallarda nədir məsələ? Bax, bir düşünürəm, sinusla kosinus bir-birinin 90-a tamamlanan bucaqlarda. Sıraca çevirmələrdən istifadə edin ki, görün sizə nə verə bilər. Kosinus 77, sinus 13 deməkdir. Çünki 13-ün üstə 77, 90 edir. Ona görə kosinus 77, sinus 13-dən eyni şeydir. Bəs yaxşı, sinus 64-ün nəyə bərabərdir? Kosinus 26-ya bərabərdir. Çünki 64-lə 26-nın da cəmi 90-dır. Ona görə sinus 64 ilə kosinus 26 eyni şey. Onda sinus 64, yenə deyirəm, çevirmə düsturu ilə kosinus 26 deməkdir. Baxıram, indi artıq məsələ aydın oldu. Burada 13 var, burada 26 var. Kosinus 26-nı 2 vur 13 kimi yazıram. Olacaq kosinus 2 alfa. Kosinus 2 alfanda açılış düsturu sinusla bağlı açılış düsturu nədir? Sinusla bağlı açılış düsturu 1 minus 2 sinus kvadrat 13-dür. Onda burada da olacaq 1 çıxılsın, 2 sinus da 13-dür, m kvadrat. Burada bir dənə şey diqqətli olun. Kosinus 26, 26 birinci rübdə deyənə cavab müsbətdir. Niyə görə bunu deyirəm? Çünki bəzən olur ki, məsələn, burada 26 yox, 126 lazım olur bizə.
Çoxu da bunu yazır, amma səhv çıxacaq bunu yazsa. Çünki 126 olanda artıq ikinci rübdə, ikinci rübdə kosinus mənfidir, gərək bu aldığın ifadənin qarşısında mənfi atasan. Yəni orada demək istəyirəm ki, rübədə fikir ver. Bax belə, yəni bu tip suallarda çevirmə düsturları vasitəsilə, yəni elə bu 77-ni 64-ü veribsə o demək deyil ki, imenini onu soruşur. Bir çevir, bax gör, bu çevrilmə düsturu, yəni 90-a tamamlananda bu sinus 13-dür, bu kosinus 26-dır. Hə, baxıram ki, artıq bunların arasında nəsə bir əlaqə var, oradan tapıram. Demək olar ki, standartdır. Topluda da verilib o suallar. Dəstədə də izah eləmişəm, hər yerdə izah eləmişəm. Hamısı eynidir, standartdır. Yəni, mahiyyətin başa düşəndən sonra hamısı iki qat argumentə gəlib çıxır. Bu da, məsələn, çox sadə bir trigonometriya sualıdır. Bilirsiniz ki, trigonometriyadan da iki dənə sual düşəcək. Biri tənliklərdən düşəcək, biri isə digər. Baxın, iki ifadənin kvadratlar fərqi düsturuna görə sinus kvadrat alfa çıx kosinus kvadrat alfa. Sinus kvadrat alfa plus kosinus kvadrat alfa. Belə bir ifadə. Böl buna. Onda bu cəm 1 eləyir. Bu cəm 1 eləyir. Burada da bu kvadratlar fərqi düzdür. Burada mənfini qabağa çıxardıb kosinus kvadrat çıx, sinus kvadrat kosinus 2 alfa deyə bilərik. Amma o bizə bir şey verməyəcək. Çünki məxrəc olun. Təzdən yenə burada bunu sinus alfa çıx, kosinus alfa müxtəsər vurma düsturu. Sinus alfa plus kosinus alfa yazırıq. Bu da sinus alfa plus kosinus alfa. Onda bunlar getdi qaldı, sinus alfa çıx, kosinus alfa. Yəni, cavab Y variantı. Deməyim odur ki, əslində bunun trigonometriyanın nə aidiyyatı var ki? Yəni, trigonometriyalıq bir şey yoxdur burada. Biz sadəcə kvadratlar fərqi müxtəsər vurma düsturunu istifadə elədim, ixtisarlar getdi, cavabı tapdım. Yəni, trigonometriyanı gözünüzdə böyütməyin. Əziz şagirdlər, 5 sualımız. Yenə deyirəm, bu kitabdan bəzi sınaqların izahlarını açıq şəkildə paylaşacağım bu yaxında kanalda, izləyərsiniz. Hər yerdə satışda var. Yenə deyirəm, məsləhət görürəm, buraxılış imtihanına hazırlaşan 11-ci siniflər mütləq alıb işləsinlər, yəni nəticəsində çox irəliləyiş olacaq. Qiyməti 11 manatdır. Və nəticənizdə birbaşa artım olacaqdır. Çox super suallar var. Sizin inkişafınıza səbəb olacaq. Yəni, tam arxanlıqla istifadə edə bilərsiniz. Dediyim kimi, əgər alınsa, vaxt eləyə bilsəm, bütün sınaqların izahlarını çəkəcəm və çox-çox cüzi bir ödənişlə təqdim edəcəm. Əgər alınsa, vaxt eləyə bilsəm. Çünki çox əziyyətli bir işdir, yəni elə də asan deyil. Yəni, gələn mən gecə saat 2-də, 3-də oturum, bunun izahlarını çəkəm. Çünki başqa cür vaxt eləyə bilmirəm. Və əziz şagirdlər, Qeyd etdiyim kimi, bizim, bu nədir? Aha, bizim, yəni hər gün işlənən sınaqlar qrupumuzda var, buyurub qoşula bilərsiniz, sürət qruplarımıza qoşula bilərsiniz. Bu cür, yəni də ödənişli şəkildə də dəstəyimi sizə göstərəcəm. Kanala abunə olub, rəy yazmağı da unutmayın. Sağ olun, növbəti izahlarda görüşənə dək.